Bir barmağı olmayana götürüb ikinci qrup veriblər. Məndə də bu qədər xəsarət var, gətirmə üçüncü dərəcə verməkləri. Bəlkə də qanun bunu tələb edə bilər, amma qanun hamı üçün qanundur. Sən 50-yi təyin eləmirsən, mən səndən razılaşıram. Bəs necə yəni bu səfərbərliklə gələnləri koronavirus adı ilə saxlaya bilirlər, döyüşə buraxmırlar. Bəs bunlar şəhid ailəsinin üzünə necə baxırlar? Mən istəyirəm ki, haqqım nədir o verilsin. İstəmirəm ki, mənim də haqqım kimisə tapdalasın. Mən Abuşov Rahim Feyrizoğlu, Beylədən rayonu Kəbirli kəndinin sakiniyim. 44 günlük döyüşlərdə döyüşə başladım. Füzuli istiqamətindən döyüşlərə girdik. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Xocavənd istiqamətlərində döyüşüm oldu. Noyabrın 4-ü snayper gülləsi yara saldım. Noyabrın 7-si düşmən artilleriyası mərmisinə rast gəldim. Orada sol gözümü itirdim və müxtəlif qəlpələrdən xəsarət aldım. Ağciyar, ayaq, göz, ürəyin pərdəsi və baş nahiyəsindən qəlpə yaraları aldım və yenə də qəlpələr hələ də baş nahiyəsində, ayaqda, ağciyarda qəlpələr qalıbdır. Sağ gözümdə görmə faizi 20%-dir. Müalicə yaralanandan sonra 40% idi, indi hal-hazırda düşübdü 20%-ə. Gözüm kaprondu, sol gözüm kaprondu, alıb qoymadı. Mən buradan Canav Ali Başkomandana səslənirəm ki, bəzi məmurlarımız, bəzi orqanlarımız haqsızlıq eləyirlər. Xahiş eləyirəm, bunların qarşısı alınsın. Mən haqsızlıq budur ki, yəni mən hərbi həkim komissiyasından keçmişəm. Məndə bir belə yaralar, qəlpələr olduqda gətirib mənə üçüncü qrup təyin olunubdur. Hal-hazırda baxa bilərsiniz. Bunun əsasında mən də belə fikirləşirəm ki, eşidirik, bilirik ən azından bir hərbi yoldaşımızdan, qazilərdən, yaralananlardan. Bu bir barmağı olmayana götürüb ikinci qrup veriblər. Məndə də bu qədər xəsarət var, gətirmə üçüncü dərəcə verməkləri. Mən demirəm belədir. Bəlkə də qanun bunu tələb edə bilər, amma qanun hamı üçün qanundur. Mən istəyirəm ki, haqqım nədir o verilsin. İstəmirəm ki, mənim də haqqım kimisə tapdalasın. Üçüncü qrup mənə təyin olunandan sonra Beyləqan Mərkəzi Xəstəxanasında təyin olundu. Mənə dedilər ki, sənə tavar ver PKP. Mən razılaşmadım bundan ki, yəni ki, mənim haqqım deyil də bu üçüncü qrup. Sənəti götürdüm, getdim Vayankomata. Vayankomat deyir ki, biz 50-lik təyin eləmirik. Mən razılaşıram, 50-lik təyin eləmirsən. Mən 44 günlük döyüşlərdə olarkən sən 50-lik təyin eləmirsən, mən səndən razılaşıram. Bəs necə yəni bu səfərbərliklə gələnləri koronavirus adı ilə saxlaya bilirlər, döyüşə buraxmırlar. Bəs bunlar şəhid ailəsinin üzünə necə baxırlar? Xahiş eləyirəm, Canav Ali Başkomandanımızdan bunlara yol verməsin. Necə ki, 44 günlük döyüşlərdə bizə ruh yüksəliyi verdi, bizə həvəsləndirdi. Xahiş eləyirəm, necə ki, indi də diqqəti bizim üzərimizdədir. Bəzi məmurları imkan verməsin ki, bizim haqqımızı tapdalasın. Dövlət tərəfindən sağ olsunlar, Yaşam Fondu tərəfindən mənə göz, İsraildən gələn həkimlərimiz göz qoydu. Çox sağ olsunlar, təşəkkürümü bildirirəm, əziyyət çəkdilər. Bəzən dövlət tərəfindən belə köməkliklər olunur ki, bu 44 gün ərzində gedən döyüşlərdə kommunaldır, ərzaqdır. Onların hamısı dövlət tərəfindən ödənilirdi. Mən indi qazi yoldaşlar var, onlarla əlaqə saxlayırıq bir-birimizdən, indi qonşu rayonlardan. Onların hamısına danışırıq ki, hə, necədir vəziyyət, sizə dəyən, yoxlayan, gələn, gedən. Deyir, sağ olsun. Hər bir nümayəndədən gələn var. Şəxsən mən onu Beyləqan zonasında görməmişəm. Görməmişəm ki, hansısa bir nümayəndə gəlsin. Ən azından bir quru da olsa nə probleminiz var, necədir. Düzdür, bu
Nəyinsə əlaməti deyil ki, mən gəlməsə mənə nəsə olacaq və yaxud da az qalacağam, necə olacağam, şükür, yox. Amma haqsızlıqdır da, ən azından bir gəlib yoxlamalıdırlar, bir gəlib dəyməlidirlər ki, nə lazımdır, necədir. Şəxsən mən bunları görmürəm. Bu dövlət tərəfindən ödənilən kommunallar bütün qonşu rayonlarda baxırıq ki, gətirirlər, ödəyirlər, belə olur, heyl olur. Şəxsən bu Beyləqan zonasında, Beyləqanın girişində yoxa çıxır bu. Hara gedir, kimə çatır, nə çatır bilinmir. Mənim istəyim budur ki, mənim haqqım nədir? Bu günlərin belə götürdüm, mənim haqqım nədir? Belə deyim də, mən bu günlərimə qanunla nə düşürsə xahiş edirəm o verilsin. Qanunla bu düşmür axı, mənə üçüncü qrup düşmür. Bilirsən niyə? Bu şəxsən mənə azıq gəlir ki, bir barmağı olmayan götürüb ikinci qrup, üçüncü dərəcə verilir. Məndə göz yox, sağ gözümdə bilmirəm 5 gün tutulacaq, 3 gün tutulacaq, zəifləməsi çoxdur, 20% görməsi qalıb. Onun üçün də haqqım nədir? Mən haqqımı tələb eləmək istəyirəm.